M Group Production təqdim edər. Qonşum gedir. Xanımların sevimlisi. O mənə qardaş idi burada. Proqnozları ilə oyunun hakimiyyətinə tam sahib olan mülkədar. Analitik deyirdik mülkədara. Oyunun masasında öz qisməti ilə yoxsa Əfqanla mübarizə aparacaq. Bu cavan oğlan aləmi qatdı bir-birinə. 16 aprel saat 18-də davam ya tamam. Sponsorlar: Kapital Bank, Baxel.